Ağcabədi rayonunda ata oğluna qətlə yetirib. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Belə ki, fevralın 11-də saat 7 radələrində Ağcabədi rayonunun Təzəkənd kəndində yaşayan Cəfərovun evində münaqişə zəminində oğlu Tural qətlə yetirməsi barədə rayon polis şöbəsinə məlumat daxil olub. Polis və prokurorluq orqanları əməkdaşlarının birgə keçirdikləri istintaq əməliyyat tədbirləri nəticəsində qəsdən adam öldürməkdə şübhəli bilinən bu nöqtə Cəfərov saxlanılıb. Rayon prokurorluğu tərəfindən araşdırma aparılır.